Paytaxta gələn turistlərin sayında artım var. Elə şəhərdə gəzintiyə çıxarkən bunu görmək olur. Addım başı əlində kamer ilə çəkiliş edən əcnəbiyə rast gəlirsən. Əlbəttə ki, bu sevindirici haldır. Turistlər deyir ki, onları bura gəlməyə vadar edən mətbəximiz və gözəl təbiətimizdir. Adım Shimodo, Yaponiyadan gəlmişəm. Bakının memarlığı çox fərqlidir. Mən bunu gözlərimlə görmək istəyirdim. Binalar tarixidir. Xəzər dənizini görmək maraqlı idi. Bakını çox sevdim. Bura gəldim, çünki Bakı dünyanın ən məşhur şəhərlərindəndir. Buranın çox gözəl məkanları var. İçəri şəhər isə xüsusilə diqqətimi çəkdi. Bakıya bir həftəlik gəlmişəm. Мне очень нравится ваша национальная кухня, очень вкусно, всё очень здорово. Mən sizin mətbəxinizi çox bəyənirəm. Yeməkləriniz çox dadlıdır. İqlimi yaxşıdır. Bura bir həftəlik tətilə gəlmişəm. Bu gözəl şəhəri kəşf etmək üçün buradayam. Sabah Qobustana gedəcəyik. Daha sonra Qəbələ turumuz var. 5 günlük gəlmişəm. Bəs cari il ərzində Bakıya nə qədər turist üz tutub? Azərbaycan Turizm Bürosunun departament rəhbəri Nicat Abbasla deyir ki, ötən ilin müvafiq dövrü ilə müqayisədə 39% artım müşahidə olunur. Mart ayında ölkəyə gələn əcnəbi vətəndaşların sayı 173 minə yaxın olmuşdur. Türkiyə 44% artım göstərir, Qazaxıstan, Özbəkistan iki tərəfdən çox artım göstəriblər, Pakistan 50% artım göstərib. Və mart ayından əlavə, həm də yeni əlimizə keçmiş məlumatlara görə, aprel ayının məlumatlarını bildirmək istəyirəm ki, biz bunu yenicə əldə etmişik. Aprel ayında, cari ilin aprel ayında ölkəyə gələn əcnəbi vətəndaşların sayı 213 min nəfərə çatmışdır. Yanvar-aprel dövrünü müqayisə etsək, ötən ilindən müqayisə etsək, bu 39% artım deməkdir. Yəni, artıq əvvəlki ilə müqayisədə kifayə qədər artımımız vardır və pandemiyadan əvvəlki dövrünlə olan boşluq adalma hər ay getdikcə kiçilməyə başlayır. Qurum rəsmisi bildirir ki, təkcə turizm məqsədi ilə deyil, ölkəmizə iş qurmaq, investisiya qoymaq məqsədi ilə gələn əcnəbilər də artıb. Turistlərin Azərbaycanda qalma müddətləri isə təxminən bir həftədir. Ortalama olaraq ən çox biz onu aidən bölgələr, hissələr bölürük. Yəni tək günlük, bir günlüklər və ya bir gün, üç gün arası gələnlər və 4-7 gün arası gələnlər. Ümumi çoxluq 3-7 gün arası gələnlər. Ən çox seçilən ölkələr Mərkəzi Asiya ölkələri, yəni qonşu ölkələri kənara qoysaq, ən çox seçilən Mərkəzi Asiya ölkələri və yaxın şərq ölkələri olmuşdur. Və xüsusilə də yaxın şərqdən Səudiyyə Ərəbistanı, Mərkəzi Asiyadan isə iki ölkə, Özbəkistan və Qazaxıstan kifayət qədər artım müşahidə edilir. Qeyd edək ki, ötən il paytaxtımıza gələn turistlərin sayı 523 min nəfər idisə, cari ilin 4 ayında bu rəqəm 726 mindir. Ruhiyyə Balakişiyeva, Azər Nağıyev.